Türkiye'nin Bartın vilayetinde kömür mədəninde başlayan qaza nəticəsində həlak olanların sayı 40'a çatıb. Yerli medianın verdiği məlumata əsasən partlayış zamanı mədəndə 100'dən artıq işçinin olduğu bildirilir. Dağıntılar altında qalan 87 işçidən 12 nəfər xilas edilib. Qeyd edək ki, hadisəyə metan qazının partlamasının səbəb olduğu deyilir. Hazırda axtarış xilas etmə işləri davam edir.